Avstraliyada yağan güclü yağışlar 100 mindən çox evi elektriksiz qoyub. Qalanews.com saytı xəbər verir ki, sentyabr ayından bəri ölkə tarixində ən böyük yanğınlarla mübarizə aparan Avstraliyanın yeni cənubu Uels bölgəsində həftə sonlarından bəri güclü yağışlar yağır. Yağışlar nəticəsində 100 minlərlə insan elektriksiz qalıb və su altında qalan ərazilərdən bir çox insan təhlükəsiz ərazilərə təxliyə edilib. Məktəblərin tətil edildiyi və bir adamın itkin düşdüyü deyilən hadisədə evlərə və nəqliyyat vasitələrinin üzərinə aşan ağacların əhaliyə xeyli miqdarda maddi ziyan vurduğu bildirilir. Ştatın 1990-cı ildən bəri ən güclü yağışı yaşadığını açıqlayan Avstraliya Meteoroloji Bürosu son 4 gündə bir neçə kvadrat metr ərazidə güclü yağışın yağdığını açıqlayıb. Yağışlar səbəbindən Sidneyin su ehtiyacını ödəyən bəndlərin dolma nisbətinin 42%-dən 70%-ə qədər artacağı gözlənilir. Daşqın sularından təxminən 200 nəfərin xilas edildiyini bildirən Dövlət Təcili Xidməti Sidneydə və ətraf şəhərlərdə 100 mindən çox evin elektriksiz qaldığını bildirib. Ümumilikdə 54 məktəbin tətilinə səbəb olan sel suları ilə yağan yağışda və ağacların aşması səbəbindən nəqliyyatda ciddi fasilələrin olduğu açıqlanıb. Digər tərəfdən Sidneyin şimalındakı Galston şəhərinin yaxınlığında avtomobilinin su altında qaldığı və itkin düşdüyü bildirilən kişi sürücü polis və təcili yardım xilas ediciləri tərəfindən axtarılır.